Zəfər tariximizin regionlarda təbliği layihəsi çərçivəsində Qax rayonunda tədbir keçirilib. Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə İnkişafı və İslahatlara Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə keçirilən Zəfər tariximizin regionlarda təbliği layihəsi çərçivəsində 13 oktyabr 2022-ci il tarixində Qax rayonu Heydər Əliyev mərkəzində tədbir keçirilib. Tədbirdə şəhid ailələrinin üzvləri, müharibə iştirakçıları və Qax rayonu gəncləri iştirak etmişdir. Tədbirdə çıxış edən İnkişafa və İslahatlara Dəstək İctimai Birliyinin sədri Ramil Əliyev çıxış edərək təşkilatın fəaliyyəti barədə iştirakçıları məlumatlandırıb. Biz onları necə döyüşdüyünü, necə əzimkarlıq göstərdiyini və necə torpaqlarımızı işğaldan azad edərək ölkə prezidentinə məruz edərək xalqa öz sevinclərini çatdırmaqla biz öz gözlərimizdən şahid olduq. Qeyd edək ki, İctimai Birliyi fəaliyyət başladığı gündən etibarən şəhid ailələrinin, qazi və müharibə iştirakçılarının mütəmadi olaraq qayğısına qalmışdır. Eyni zamanda layihə barədə də məlumat verərək bildirib ki, layihənin məqsədi Azərbaycan xalqının vətən müharibəsində göstərdiyi misilsiz qəhrəmanlığın və qazandığı möhtəşəm tarixi zəfərin gənclərə nümayiş etdirilməsi, şəhidlərimizin əziz xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə tədbirlərin həyata keçirilməsidir. Aprel döyüşlərinə və 44 günlük vətən müharibəsinə həsr olunan bir günlük tədbirlərin keçirilməsi nəzərdə tutulur. Həmin tədbirlər Balakən, Zaqatala, Qax və Şəki rayonlarında şəhid və qazi ailələrinin ziyarət olunması nəzərdə tutulub. Daha sonra Qax rayonu icra hakimiyyətinin başçısının müavini, İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Vəfa Heydərova çıxış edərək, şəhid ailələri, qazilər və müharibə iştirakçılarına dövlət tərəfindən göstərilən diqqət və qayğını iştirakçıların diqqətinə çatdırıb. Məfhumda vətən ailəsi üçün də gətirir. Vətən o zaman vətən olur ki, o torpağa şəhid qan qarışır. O torpaq onun uğrunda mücadilə və mübarizə aparan oğulların qanı ilə suvarılır. O zaman o torpaq vətən olur. Milli qəhrəman Şəhid Rəhimov Cavanşir, Şəhid Balaçayev İzzət, Şəhid Qarayev Anar, Şəhid Ağayev Asəf, Şəhid Babayev Samsunun ailə üzvləri çıxış ediblər. Onlar canı qanı bahasına bizim balalarımızın qanı tökülən torpaqları azad elədilər. Səbirdə olun, gözün, uşaqlarınızın qürurunu saxlayın həmişə və səbirdə olun ki, arxada qalan uşaqlarınızı. Bax, deyirsiniz, 3 dənə nəvə var. Allah onu, onlara ömür versin ki, ataların yerini əvəz eləsin, siz də başa açın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yenə də deyirəm, analar, bacılar, xahiş edirəm, başınızı uca tutun. Uca göz yaşı qutarıb, ey insanda göz yaşı qutarıb. O göz yaşını uca saxlayın. Tədbirdə zəfər tariximizə həsr olunan video təqdimat nümayiş olunub. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları.
artık bir Şuşa şəhərinin. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilməliyik. Təsəvvür edə bilməliyik. Sonda Qax rayonu Şəhidlər Xiyabanı ziyarət olunub və xatirə şəkli çəkilib. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı arzu edirik.